Deməli, bir hörmətli izləyicimiz maraqlı sual verib. Yazıb ki, doktor, bəs ataya, anaya görə həyatını yaşaya bilməmək, onlar icazə vermir deyə susub oturmaq nə dərəcədə düzgündür? Belə məsələlərdə valideynlərə qarşı çıxmaq lazımdırmı? Baxın, bir şey deyim. Biri var ki, valideynlər həqiqətən də nəyinsə obyektiv cəhətdən real zərər verəcəyini görüb xəbərdarlıq edirlər ki, bunu eləmək olmaz. İçki içmək olmaz, siqaret çəkmək olmaz, pulu sağa sola necə gəldi xərcləmək olmaz. Yəni bunlar obyektiv səbəblərdir. Bir də var ki, valideynin keyfi belə istəyir deyə sən bunu yaşaya bilmərsən. Filan kəs nə deyər deyə sən bunu yaşaya bilmərsən. Və yaxud da valideynlərin özünü yazıq vəziyyətə qoyması ki, mən yazığam, məni düşünmürsən, mənim qayğıma qalmırsan. Bunlar hamısı manipulyasiya yöntəmləridir, şəkilləridir. Yəni, burada subyektiv icazələrlə obyektiv icazələri bir-birindən ayırt eləmək lazımdır. Əgər həddindən artıq subyektiv icazə verməməklərin miqdarı çoxdursa, demək ki, nədir? Onlara qarşı çıxmaq lazımdır. Lakin qarşı çıxmanın bu şəkildə qeyd eləmək lazımdır. Yəni, duruş sərgiləmək lazımdır ki, bəli, siz mənim doğmalarımsınız, mənə görə əziyyət çəkmisiniz, anamsan mənə doğmusan, atamsan mənə çörək vermirsən, dəstəkləmirsən, lakin bu o demək deyil ki, sən və yaxud da sizlər mənim şəxsiyyətimi ələ keçirməlisiniz. Sizlər mənim həyatımı yaşamalısınız. Sizlər mənim həyatımda olan hər bir aspektə, hər bir nöqtəyə cavabdehsiniz. Yəni, bu sizə o haqqı vermir ki, mənim həyatımı əlimdən alasınız. Bu şəkildə qarşı çıxılır. Diqqətinizə görə minnətdaram. Sağ olun.